Salam millət, mən Nihat. Bu gün sizlərlə oyuna bu gün gələn mücadələni eləməyə çalışacağıq. Gördüyünüz kimi son 2 karakterim qalıb. Əgər uduzsam, burada Buffy alacağam. Və ilk oyunumuza Jack ilə başlayırıq. Rəqib biraz güclü gəlir. Nano gücümüzü seçdik. İndi ortaya tərəf getməyə çalışırıq. Burada Mike həqiqətən güclü oynayıb bizi kəsir. Yenə kəsməyə yaxın olur, amma sonra biz ortanı ələ keçiririk biraz. Və ələ keçirdiyimiz kimi də qazanırıq oyunu. Burada yeni gələn adını bilmədiyim paketdən açırıq. Və videonun tam bu hissəsində kanala abunə olursunuz. Və açdıq. İçindən elə 2 dənə çıxır. Hə, 2 dənə çıxır. Burada gücləndirmə falan gəlir. İlk oyunumuz başarılı. İndi Miko'ya keçirik. Miko'da biraz özümə güvənirəm, şübhəli. Belə nano gücümüzü falan seçdik. Başladıq oyuna. Angelo bizi darlamağa çalışır, amma biraz da qaçırıq. Bizdən Penny idi deyəsən, öldü. Mən də burada ikisini kəsdim. Maze də onu kəsə bilmədi deyə mən də köməyə getdim. Neysə, axır əvvəl öldürdük, bitdi. Burada mən öldüm deyə hamısı öldü. Ona görə də təzədən 3-cü tura keçdik. 3-cü turda da elə başladığımız kimi elə Penny qabağa gedir. Penny mükəmməl bir şəkildə ölür. Penny'nin ardınca Maze də ölür. Mən tək qalıram. Mükəmməl. Burada nə edəcəm? Təbii ki də qaçacağam. Qaçıram. Hələ də qaçıram. Tam saldığım ultiyan qaçım deyəndə öldüm. Mücadilə bitdi. İndi buffimizi alaq. Açırıq. Burada hədəf məndə Broko idi, amma bit çıxdı, olsun. Gələcək video görüşərik. Sağ olun.